Qafqaz Müsəlmanları İdarəsi müəyyən şərtlər müqabilində, məsələn, sosial məsafə saxlamaqla, az sayda adamla namazların qılınmasının bərpa edilməsi ilə bağlı təkliflər verib. Bunu Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Fuad Nurullayev reala açıqlamasında bildirdi. Biz düşünürük ki, inşallah məscidlərdəki ibadətlərlə bağlı, yəni ictimaiyyətin, xüsusən də möminlərin bizə olan müraciətlərlə bağlı olan məsələnin həllinə yəqin ki, addımlar atılacaq və ümumiyyətlə kütləvi qadağaların müəyyən şərtlər daxilində yumşaldılması addımları operativ qərargah tərəfindən müzakirə olunur və düşünürük yeni addımlar atılacaq, hətta inşallah məscidlərdə cəmaat namazının, cümə namazlarının bərpası məsələsi də müəyyən şərtlər daxilində güzəştlərlə müəyyən formada həyata keçirilməsi mümkün ola bilər. Məscidlərin açılmasına hazırlıq məqsədi ilə din xadimlərinin vaksinasiyası aparılır. Fuad Nurullayev din xadimlərinin 90%-dən çoxunun peyvənd olunduğunu açıqladı. Cavanların vaksinasiya olunması artıq Qafqaz Müsəlmanlar İdarəsi bununla bağlı bütün din xadimlərinə müraciətlər edib. Kimlər ki, özlərinin yaxın poliklinikalarında buna şəraitlər varsa, artıq buna başlayıblar və müəyyən din xadimlərimiz idarəyə dəvət olunub, onlarla söhbətlər aparılıb və Qafqaz Müsəlmanlar İdarəsinin rəhbərliyi bu məsələni gündəmə gətirib ki, artıq tapşırıq verilib bütün din xadimləri, imamlar, imam müavinləri, dini ayinlərin icraçıları ümumiyyətlə hamıları yaxın günlərdə vaksinasiyanı edəcəklər və hamı tamamlanacaq. Fuad Nurullayev onda qeyd etdi ki, aprel ayına qədər yaşı 50-dən yuxarı olan din xadimləri vaksinasiya olunublar.